Əvvəla Ermənistanda rifanjizm həm iqtidarın özünün, həm də təbii ki, Ermənistan müxalifətinin son vaxtlar həyata keçirdiyi siyasətdə qabarıq şəkildə özünü göstərir. Özü də Ermənistan mediası, Ermənistan analitikləri, siyasətçilərinin Azərbaycanla savaşdan sonra onların verdiyi bəyanatlarda, açıqlamalarında revanşizmlə bağlı meyilləri özünü, dediyim kimi, qabarıq şəkildə gözə verir. Bu da təbii ki, anlaşılandır. Bir qayda olaraq məğlub olan tərəf revanş götürmək arzusu ilə yaşayır. Başqa amil ondan ibarətdir ki, revanş götürmək istəyən tərəf gerçəkdən bu revanşı götürmək iqtidarındadır, yoxsa sadəcə olaraq olmayan əzərlərini nümayiş etdirir. Bu mənada Ermənistanın özünün silahlanması əlbəttə ki, Azərbaycana təhdid anlamında qəbul oluna da bilər, olunmaya da bilər. Nə üçün? Ermənistan Azərbaycan kimi beynəlxalq hüququn subyektidir və hər bir dövlətin öz ordusunun gücləndirilməsi, müdafiə qabiliyyətinin artılması ilə bağlı sırf beynəlxalq hüquqa söykənən mövqeyi var. Ermənistan təbii ki, öz ordusunu gücləndirirsə, hətta bizim verdiyimiz açıqlamaların fonunda Ermənistan deyə bilər ki, biz müstəqil dövlət olaraq ordunun gücləndirilməsi istiqamətində tədbirləri həyata keçirir. Çünki qədim Romadan qalma bir məsələ vardır ki, sülh istəyirsənsə müharibəyə hazır ol. Bu mənada Ermənistanın silahlandırılması və təbii ki, silahlanma müxalifət tərəfindən həyata keçirilmir. Müxalifətin buna nə səlahiyyət, nə də imkanları var. Bu birbaşa iqtidarla bağlı olan məsələdir. İqtidarın üzərinə düşən məsuliyyətdir. Və iqtidar da təbii ki, öz üzərinə düşən məsuliyyəti Ermənistan qanunvericinin ona verdiyi kontekstə və amplada həyata keçirir. Başqa amil ondan ibarətdir ki, təbii ki, Ermənistanın silahlandırılması ilə bağlı amillərə bəlli dövlətlər Ermənistanla bazarlıq etmək, Ermənistanın öz silahlarına satmaq kontekstində yanaşırlar. Təsdiqlər olsun ki, həmən dövlətlərin sırasında məhz Azərbaycanla münasibətlərə özlərinin regional maraqları kontekstində yanaşan dövlətlər də var. Bu ilk növbədə Fransadır. Bu təəssüf ki, Azərbaycan-Pakistan münasibətlərinin amplasında Hindistandır. Çünki bizim Hindistanla münasibətlərimizdə uzun müddət ciddi bir problem yaşanmayıb. Sadəcə olaraq Hindistan və Pakistan arasında müəyyən Kəşmir probleminin tənzimləməsi ilə bağlı olaylarda Azərbaycan dövlətinin bir qayda olaraq beynəlxalq hüquqa söykəndiyi mövqe təəssüflər olsun ki, Hindistanın siyasi istiblişmentinin müəyyən hissəsində qıcıq yaradır və təbii ki, Ermənistan da bu faktorun özündən istifadə etməyə qət edib. Deməli, geri gəlmişkən, Ermənistan bu günlərdə İsraillə münasibətlərinin gücləndirilməsi istiqamətində də müəyyən addımlar ata biləcəyini bəyan edib. Bəllidir ki, İsrail Birləşmiş Ştatların yaxın Orta Şərqdə ən ciddi müttəfiqidir. Digər tərəfdən o da bəllidir ki, Azərbaycanla iki tərəfli münasibətlərin genişləndirilməsi istiqamətində İsraillə əldə etdiyiniz çox böyük uğurlar var. İstər İsrailin enerji təhlükəsinin təmin olunmasında, istərsə də Azərbaycanla hərbi texniki əməkdaşlıq sahəsində münasibətlər bizi İsraillə münasibətlərə bir qədər fərqli və sayğılı yanaşmağa sövq edir. Hərçənd ki, biz də beynəlxalq birliyin yanında dayanaraq İsrail-Həməs arasında münaqişənin zamanında BMT Təhlükəsizlik Şurasının bu münaqişəyə qəbul etdiyi qətnamələrin əsasında həllinin tərəfdarıyıq. Biz iki dövlət prinsipinin həyata keçməsinin tərəfdarıyıq və münaqişə tərəfləri arasında hər hansı birinə üstünlük vermirik. Beynəlxalq hüquqa söykənərək mövqeyimizi ortalığa qoymuşuq. Ermənistanla bağlı məsələyə gəlincə, mən bir faktı deyim. Bax, uzun müddət Paşinyan Rusiya ilə münasibətlərin kəskinləşdirilməsi istiqamətində sürətli şəkildə addımlar atırdı. Və qeyd olunur ki, əgər Paşinyan sabah Peterburqda Avraziya İqtisadi İttifaqının keçiriləcək toplantısına da qatılmasa, artıq bu Rusiya ilə münasibətlərin fərqli bir müstəvi üzərinə gətirməsi istiqamətində Ermənistan hakimiyyətinin atacağı həlledici addımlardan biri olacaq. Heç şübhəsiz ki, Ermənistan iqtidarı qəbul etdiyi bütün qərarları okeanın o tayındakı havadarları ilə götür-qoy eləyir. Bu anlaşılandır, çünki Birləşmiş Ştatların zamanında maliyyə və siyasi dəstək olmasaydı, Paşinyanın Ermənistanda hakimiyyətə gəlməsi ilə bağlı məsələlər bir o qədər də yəni ciddi sosial bazası yox idi. Bu sosial bazanı əslində Paşinyanın özü üçün onun bugün müxalifətdə duranlar yaratdılar. Ermənistanı korrupsiyaya uğratdılar. Mən əvvəlki Qarabağlıların liderləri Kaçaryan və Sarkisyanı deyirəm. Nəticə etibarilə Ermənistandakı sosial problemlər, dövlətçiliyin korrupsiyaya sürüklənməsi təbii ki, sosial faktoru gücləndirdi və Qərb də sosial faktordan istifadə edərək Paşinyanın hakimiyyət başına gəlməsi üçün lazım olan vəsaiti də yönəltdi.
İndi başqa məsələdir ki, deyirlər Rusiyanın tarixən Ermənistanda güclü mövqelərə malik olduğu bu şəraitdə necə oldu ki, qərbin təmsilçisi olan Paşinyan hakimiyyətə gəldi. Bu, ümumiyyətlə başqa bir söhbətin mövzusudur. Amma maraqlı məqamından ibarətdir ki, dünən Paşinyan deməli, kollektiv təhlükəsizlik müqayisə təşkilatının katibini qəbul etdi. Bildiniz ki, Paşinyan o tədbirlərə qatılmırdı belə. İlin sonudur. Cənubi Qafqazın regional təhlükəsizlik problemləri müzakirə olunub. Sabah isə açıqlama verilib. Paşinyan Peterburqda Avrasiya İqtisadi Birliyinin toplantısına qatıla biləcəyi ilə bağlı mövqe sərgiləyib. Və maraqlıdır ki, Paşinyan bu mövqeyini İran Respublikasının prezidenti İbrahim Rəisi ilə telefon danışığından sonra ortaya qoydu. Çünki Peterburqda Avrasiya İqtisadi İttifaqı və İran arasında azad ticarət zonasının yarada biləcəyi ilə bağlı qərarın imzalanacağı gözlənir. Azərbaycan çox təəssüflər olsun ki, hələ ki Avrasiya İqtisadi İttifaqının üzvü deyil, hərçənd ki Azərbaycan prezidenti bu ilin mayında qonaq statusunda həmən mötəbər təşkilatın tədbirində iştirak elədi. Ermənistan bu amildən istifadə edir. Ermənistan Avrasiya İqtisadi Birliyində elə bir önəmli əhəmiyyəti yox idi. Fikir verin Ermənistan Avrasiya İqtisadi Birliyi daxil olan ölkələrin ticarət dövriyyəsinə. Məsələn Azərbaycanın həmən birliyə daxil olan dövlətlərin adları bəlidir. Bu Mərkəz Asiyanın Türkləri, Respublikalar, Belarusiyadır, Rusiyadır. Bu il xarici ticarət dövriyyəsində həmən dövlətlərlə ticarət payı 9% artıb. Ticarət dövriyyəsi 31% artıb. Bunu cənab prezident həmən birliyin tədbirində iştirak edərək demişdi. Və 4,7 milyard dollar təşkil edib əmtəə dövriyyəsi. Düzdür, bu bizim qərblə bu ilki əmtəə dövriyyəmizlə müqayisədə çox azdır. 22 milyard da orada. Ekspertlər də bunu qeyd edir. Amma bir faktor da var. Axı bizim qərblə münasibətlərimizdə bizə gəlir gətirən əsas faktor neft və qaz məhsullarının qərbi ixracatıdır. Biz isə, cənab prezident belə bir vəsfə qoyub ortalığa ki, Azərbaycanın dövlət büdcəsinin formalaşmasında qeyri-neft sektorunun çəkisi və rolu artmalıdır. Bu kontekstdə bizim, mən düşünürəm ki, Avrasiya İqtisadi Birliyinə münasibətlərə yenidən baxmaq imkanlarımız ola bilər. Əlbəttə ki, bu Azərbaycan iqtidarının səlahiyyətlərinə aiddir. Amma maraqlıdır. Ermənistan məhz bu amildən istifadə edir və sabah Paşinyan o tədbirə qatılacaq. Digər tərəfdən, tədbirə qatıldıqdan sonra gələn il üçün Paşinyan həmin Avrasiya İqtisadi Birliyinin tədbirlərinə sədarətlik etmək hüququ qazanır. Əslində Paşinyan manevr edir. Silahlanma da öz yerində, lakin o Cənubi Qafqazda geosiyasi maraqları toqquşan dövlətlər arasında Ermənistanın milli maraqlarından çıxış edərək, təbii ki, revanşist götürmək istəyən qüvvələrin revanş götürməklə bağlı istəkləri də nəzərə almaqla manevrlər edir.